Rusya Cənubi Qafqazda daimi münaqişə ocağının olmasını istəyir. İstər ermənilərlə azərbaycanlılar arasında, baxmayaraq ki, bugün sülh məramlılığı ilə Dağlıq Qarabağda da, amma onun missiyası sülh məramlılıq yox, onun missiyası bu regiona gələndən bu xalqlar arasında düşmənçiliyin daim qorunub saxlanılması üçün bütün çabalar göstərilib. Rusiyanın bir xidməti var, Şimali Qafqaz xalqları arasında, Cənubi Qafqaz xalqları arasında bütövlükdə etnik milli münaqişələrin ayaqda saxlanılması üçün bacardıqca düşmən olsun millətlər bir-birinə. Baxın, çox az saylı xalqlar yaşayan Şimali Qafqaza. İnguş-Çeçen qarşı durması, Avar-Ləzgi qarşı durması zaman-zaman, Çeçen-Ləzgi, Çeçen-Avar qarşı durması, Tabasranlı-Kumıq qarşı durması, bütün bunların hamısının simptomlarını bu və ya digər şəkildə hər zaman qoyub ortalığa. Asetin Gürcü, Abxaz-Gürcü, Acar-Gürcü, Erməni-Azərbaycan, Erməni-Gürcü, bütün bunların hamısını yaradan Rusiyadır və Rusiya Şimali Qafqazda da, Cənubi Qafqazda da ehtiyat variant kimi həmişə etnik milli münaqişələrdən istifadə edir. Ona görə də indi Cənubi Qafqazın qaynar bir ocağa çevrilməsi onun maraqları çərçivəsindədir. Həm də Zəngəzur dəhlizi şərti olaraq Mehri dəhlizi adlandırılan dəhlizin fəaliyyətindən sonra Gürcüstan da narahat edən bir sıra məqamlar var. İqtisadi cəhətdən narahat edən bir sıra məqamlar var. Bilirsiniz ki, Azərbaycan sərvətlərinin daşınması və o cümlədən Orta Asiya Çin sərhədindən koridoru boyunca Azərbaycan üzərindən Avropaya daşınan mallarda Gürcüstanın tranzit ölkə kimi imkanları, nəqliyyat imkanları olduqca genişdir və Gürcüstan bundan xeyli para qazanır. Yeri gəlmişkən, vətəndaşlarımız da bilsin, tamaşaçılarımız da bilsin ki, təkcə neft, Bakı-Tiflis-Ceyhan neft kəməri çəkiləndə Azərbaycan Gürcüstana bonus kimi 500 milyon dollar vəsait vermişdir. Təkcə bonus kimi bu növbəti mərhələlərdə neft kəmərinin buradan keçməsi üçün hər barelə veriləcək puldan kənar. 500 milyon ilkin bonus verilmişdi. Mənim xatirimdədir, o bonus müzakirə olunarkən də mən parlamentdə çıxışlarımda qeyd etmişdim, 2000-ci illərdə hələ qeyd etmişdim ki, bu bonusun müqabilində Azərbaycanla Gürcüstan arasında iki tərəfli müqavilə imzalanmalıdır və bunun bədəli kimi orada yaşayan Azərbaycanlıların hüquqlarının qorunması istiqamətində Gürcüstan dövləti üzərinə öhdəlik götürməlidir. Çox təəssüf ki, Azərbaycanın xarici siyasət doktrinası düzgün formalaşdırılmadığına görə münasibətlər sistemi dövlətlərarası münasibətlər sistemindən daha çox ölkə başçıları münasibətləri sistemini oxşayır. Ölkə başçılarının münasibətləri necədir? Ölkə başçılarının münasibətləri yaxşıdırsa, demək dövlətlərarası münasibət tənzimlənir. Dövlət siyasəti deyilən, dövlət münasibətləri deyilən çox az nəsnə var Azərbaycanla xarici dövlətlər arasında. Hətta ən bizlə iç-içə, bağır-bağıra olan Türkiyəmiz var. Türkiyə ilə də bəzən münasibətlər, dövlətlərarası münasibətlər belə şəxslərarası münasibətlər səviyyəsində həll olunur.